Salam, hər vaxt dost xeyr. Gözəl YouTube izləyicilər. Mən Maksud Mahmudov, həmşək kimisinin qarşınızdayım. Mən bu günləri bir məqama toxunmaq istəyirəm. Bəlkə də qanında təmiz Azərbaycanlı qana axan deyəcək ki, Maksud düz deyir də. Görən biz yaxşı gözəl millətik. Amma niyə belə paxılıq? Bir-birimizin əlinin altını qaçmağa, biri qabağa gedəndə onu dartmağa. Yaxşılıq eləmək çox az əlimizdən gəlir. Mənim bugünkü söhbətim Mübariz Mənsimov, Talış balası. Azərbaycana deyərdim ki, əlindən gələn eləyib. Nə qədər tələbələrimizə, nə qədər xəstələr yanına gedib. Yanına düşən adamı mən şəxsi münasibətim olmasa da, cəmi bir dəfə danışmışam oyuna. Şəxsi münasibətim olmasa da, bilirəm ki, kim ki qapısını döyüb boş qaytarmayıb. Üzümü tuturam. Milli Məclisin həmişəki kimi 3-4-dən yaxşısından uzaq bu uca daha qoyun deməyəcəm onlara. Bu anqutlara, bu eşşək olu eşşəklərə. Bəlkə də Türkiyəyə gedəndə can atırdınız ki, Mübariz Mənsimov bir qapısını bir əlini sıxasız. Eləcə də nazirlər, eləcə də məmurlar. Niyə görə bu günləri Türkiyənin sahib Rəcəb Tayyip Erdoğan'a müraciət eləmirsiniz ki, bu haqsız tutulub da, bu şərlənib də, bunu bıraxın da. Niyə görə eləmirsiniz? Və yaxud niyə görə Azərbaycandakı Türkiyə səfirliyinə bəyanət vermirsiniz? Niyə görə Azərbaycanın prezidenti İlham Əliyev və birinci vice prezidenti Mehriban Əliyevadan xahiş eləmirsiniz ki, bu gör nə qədər tələbələrə, gör nə qədər adamlara əl tutub. Niyə? Pisliyi də öl əlinizdən. O dəqiqə eləyəsiniz. Yaxşılıq da öl əlinizdən gəlsin. Mənim əlimdə bir 3-4 dəfə video görüntülər var. Bu yaxınlarda tapdım onları. Mən onları qoyacam, sonra yerə davam edəcəm danışırma. Deməli, Mübariz Mənsimovun anasının ad günündən bir fraqment dedinizdir, musiqilidir. Biraz musiqini qoyacam. Allah adamı anasından ayrı salmasın. Allah ananı baladan ayrı salmasın. Yəqin ki, heç bir ana istəməz ki, balası ondan uzağa düşsün, balası zindanda olsun. Bunu şərliyib, mən bu inat çəkməyəcəm. Hələ özünə götürəcək. Mübariz Mənsimov kimi Azərbaycanın yeni Zeynalabdinini zindana saldıranın anası belə gözü yollarda qalsın. Bax, bir daha bunu deyərəm. İkinci videonu göstərəcəm. Bax, əziz izləyicilər, çox maraqlıdır. Deyin ki, Maksud Mahmudov düz danışmır. Səhv danışır. İkinci videonu sizlərə göstərəcəm ki, görün ki, Mübariz Mənsimov bu qədər dövlətin hesabına oxutdurmaq olar. Tələbələrə baxın. İndi tələbələrin də bir videosunu göstərəcəm. Bu qədər tələbələrə Mübariz Mənsimov öz hesabına hər orucluq bayramı, qurban iftar süstələri açırdı. Tələbələrə özündən stipendiya verirdi. Niyə beləsini vurdunuz? Dövlətin hesabına adam oxutdurmaq nə var ki, neftin pulu inandı da. Kişi o kişidir, öz qazandığı hesabına 100 minlərlə adamı oxutdursun. Mən yenə deyirəm və üzümü tuturam bir daha. Həmin o Mübariz Mənsimovu tutduran şərəfsiz uğraşlara qeyrətiniz olsun. Əgər Mübariz Mənsimov bu günləri azadlıqda olsaydı, pis idi. İkinci Qarabağ erməni faşizmi döyüşlərində bu qədər şəhid ailələri var, bu qədər yaralılar, qazilər var, bu qədər imkansızlar var. Kömək eləməyəcəkdi ki, əlbəttə eləyəcəkdi. Yenə deyirəm, hansı xəstə Mübariz Mənsimovun qapısına getdi, o hələ belə kör peşman dalağa etdi. Hansı? Açmışdı da Lənkəranda Palmaliv süd məhsulları. Gözünüz götürmədi, monopoliya deyə qaçırtdır.
Xəzərlə kənan futbolumuz. Oynaya-oynaya gedirdi də, gözümüz götürmədi vurduz. Bu yaxşılıq da o kəlbizdən gəlsin. Bəlkə səhv danışıram. Ha? Onu tutduran oğraşlar, gözü ilə görən beqeyrətlər. Mübahis deyilən mənsubat mənim heç nəyimdir. Amma Azərbaycanın ən cavan yeni Zeynalabdinidir. Musa Nağıyevdir. Niyə susursuz? Əziz Canıb bölgəsinin qardaşları, bacıları. Bizim Milli Məclisdə oturan 3-4-dündən uzaq bu eşşeylərdən mübariz mənsubun azad olması üçün ola bilər bəlkə səhvi var. Hamımızın səhvi var. Hansımızın səhvi yoxdur. Bunun elədiyi yaxşılıqların qabağında o cüzü bir şeydir. Hamı talış, mən deyərdim ki, cənub zonası. Bütün mübariz sevənlər. Biri baş bilən dursun qabağa. Qolla prezidentə, birinci vitse prezidentə müraciət etsinlər ki, ada bunu bıraxın da. Görün, əgər olsaydı, nə qədər silah sursad, göndərərdi Qarabağa. Nə qədər pulu bıraxardı. Mən deyərdim ki, iş adamlarından, aliqaxlardan, Mübariz Mənsimov kimi Azərbaycana kömək eləyən oğlan təkdük olub. Və mənə çox bir doğrudan özüm pis oldum. Mən indi onu da qoyacam. Doğrudan çox pis oldum mən. Qoyacam, bir də ona baxın. Mən çalışacam ki, onun səsi biraz az düşsün. Allah qala. Ata ananın o səsini alın. Allah qala. Tez çıxatsın Mübariz Mənsimov. Ailəsinin başında olsun. Zümrüd ananın atasının yanında olsun. Hər bir valideynə, hər bir valideynə. Mən deyərdim ki, övladının xoşbəxt olmağı ondan böyük sevinci yoxdur. Və buradan haşiyədən qırağa çıxmaq istəyirəm. Bəzi cavan ailələr var ya. Həyatdır, xəsiyyət uyğun gəlmir. Ayrılırlar. Qoymurlar uşaqla danışmağa. Qoymurlar ata balasına zəng eləsin və yaxud ayrı seçkilərlər. Valla nə yaşıydı qeyr? Patalıq belə götürək 70 yaş. Ona da bu koronavirus qoysa böyük şeydir. Gəl elə eləyin ki, balanı anadan, ananı baladan, balanı atadan, atanı baladan ayırmayaq. Ondan böyük bir şey yoxdur. Və sonda Mübariz Mənsimovu həbsə salan beqeyrət, şərəfsiz. Heç olmasa öz anıvatığı gözünün qabağına götür. Sağ olun, əzizləyicilər. Bazar günüdür, günümüz ruzlu, bərəkətli olsun.